Salam əziz TV Müsavat izləyiciləri, efirdə aparıcı Xalidə Gəraydır. Bugün də çox maraqlı bir qonağımızla qarşınızdayıq. Qonağımızı təqdim etməmişdən əvvəl istərdim ki, izləyicilərimizə bildirim ki, bu verilişimizi görüb, bəyənib, YouTube və Facebook üzərindən paylaşa bilərlər. Bununla da daha çox izləyici bu verilişimizdən xəbərdar ola bilər. Qonağımıza gəldikdə isə bugünkü qonağımız televiziya muğam müsabiqəsinin, beynəlxalq muğam müsabiqəsinin, həmçinin Özbəkistanda keçirilən Şərq tərnanələri festivalının qalibi, prezident təqaüdçüsü, hazırda Milli Konservatoriya müəllimi olan Pərviz Qasımovdur. Pərviz bəy, xoş gördük. Təşəkkür edirəm. Xoş gəlmişsiniz. Çox sağ olun. İzləyicilərimizə bildirim ki, Pərviz Qasımov bugünlərdə Belçika Krallığında keçirilən beynəlxalq festivaldan vətənə qayıdıbdır. Ancaq əli boş qayıtmayıb. Bu dəfə də Belçika Krallığında da Pərviz Qasımov Azərbaycanı layiqincə təmsil edib, festival çərçivəsində 2 günlük solo konsert verib, öz səsi ilə, sənəti ilə bu ölkədə də izdiham yarada bilib. Pərviz bəy, elə istəyərdim ki, birbaşa bu festivalla bağlı danışaq. Necə oldu ki, Belçikadakı bu beynəlxalq festivala dəvət aldınız və festivalla bağlı təsiratlarınız necədir? Əvvəla çox sağ olun, bildirirəm. Diqqətinizə görə çox sağ olun ki, hər zaman sənətə, siyasətə, hər kəsə eşitli şəkildə qiymət verirsiniz, ayrı seçkili etmirsiniz və bu məni çox sevindirir. Və vurğulamaq istəyirəm ki, mənim bu Belçika Krallığında keçirilən solo konsertim 2 günlük festival çərçivəsində dəvət aldım. Bu əsas səbəblərindən biri yaxşı mənada olaraq Özbəkistanda keçirilən Şərq tənəri festivalındakı mən 75 ölkə arasında birinci yerə çıxanda dünya məşhur prodüsörlərindən biri o müsabiqədə iştirak edirdi. Həm də müsiflər heyətində məni çox gördü, bəyəndi. Biz pandemiyadan öncə məni Madrid şəhərinə dəvət eləmişdi İspaniyada keçiriləcək festivala. Saz olaraq bu pandemiyanın səbəblərinə görə xəstəliklə bağlı səfərlər dayandı. Avropa konsertləri demək olar ki, heç kəs iştirak edə bilmədi. Və üstündən 2 il sonra, 2023-cü ildə mənim rəsmi səhifəmə, Facebook səhifəmə məktub ünvanlandı ki, mən tanınmış Peter sizi dəvət etmək istəyirəm Belçika Krallığına. Sizə qarşı çox böyük simpatiyamız, sənətinizə, insanlığınıza və biz onun şahidi olmuşuq Özbəkistanda. Və istəyirik ki, siz bizim ölkəmizdə, Brüssel şəhərində gözəl festival çərçivəsində 2 gün solo konsert verəsiniz. Üzrəm, həmin prodüserin sosial şəbəkədəki deməli, paylaşımını oxumuşdum, qeyd etmişdir ki, bu festivalda ən çox görmək istədiyim konsert Pərviz Qasımovun konsertidir. Bəli. Görünür ki, Özbəkistanda keçirilən sizin çıxışınız onu çox təsirləndirilib. Səhv etmirəmsə, Özbəkistanda siz Alim Qasımovdan sonra birinci yerə çıxan Azərbaycanlı xanım olmuşdunuz. İlk Azərbaycanlı olaraq bizim dəyərli xalq artistimiz Simarə xanım 98-ci ildə birinci yerə çıxmışdı, 18 yaşında. Bizim Allah rəhmət eləsin, qəni-qəni ulu öndərimiz Azərbaycan Respublikasının bu ən çətin vaxtlarında ölkəmizin müstəqilliyini qoruyub saxlayan Heydər Əliyev tərəfindən 18 yaşında müsabiqəyə qalib olduğuna görə əməkdar artistlə mükafatlandırılmışdı, prezidentə qayıtı verilmişdi və ulu öndər o zaman bizim mədəniyyət nazirimiz olan Polad Bülbüloğlu'ya demişdi ki, kim bu müsabiqədən Azərbaycana birincilik gətirəcəksə, ona düşünülmədən əməkdar artist verilsin və ömürlük prezident təqaüd. Və mən də gənc yaşlarında bunu canlı birbaşa televiziyada izləmişdim. Ulu öndərin dediyi çıxışını, təbrikliyini Simarə xanımı qarşılayıb o konsertdən sonraki gözəl bu qarşılanma və düşündüm ki, mən də o gənc yaşlarımdakı, inşallah mən də Allah nəsib eləsə, mən də o müsabiqədə iştirak etmək istəyirəm. Sonra Alim müəllim 2001-ci ildə müsabiqəyə qatıldı, birincilik qazandı. 2003-cü ildə bizim xalq artistimiz Zabit Nəbzadə ikincilik qazandı. 2005-ci ildə Aygün Hümbətova, Respublikan əməkdar artisti Aygün bəylər birincilik qazanıb. Sonra 2019-cu ildə isə mən... Bəli, bu müsabiqə uzun illər ərzində bizim Azərbaycana qatılan dəyərli sənətkarlarımız demək olar ki, müsabiqədən qalibiyyət qazanmamışdı. Pərviz Qasımov, Azərbaycan. First place winner, Pərviz Qasımov from Azərbaycan.
maxsus diplom, festivalning maxsus nishoni, sovg'alar hamda 5000 Amerika Qo'shma Shtatlari dollari. Gece saat səhərə yaxın 5-in yarısıydı. Cavablar çıxanda dedilər ki, təbrik edirik sizi, birincisiz. Və o xoşbəxtlik həqiqətən də içimdə belə bir sevinç yaşadı ki, Azərbaycan bayrağını mənfur düşmənlərimiz də oradaydı, dünyanın bütün ölkəsi oradaydı. Və birinciyə qaldırmaq o böyük bir qürur hissidir. Bəli. Belçikadakı festivalda da həmin heyətlə qatılmışdıq. Bəli, bəli, həmin heyətlə qatılmışdıq və möhtəşəm konsert oldu və bir ay öncədən biletlər satılmışdı. Bu konsert elə bir konsert idi ki, həm məsuliyyətli, həm özümüzü göstərməliyik ki, yenidən Avropa turunda daha da maraqlı çıxışlar etmək üçün biz o sağlam təməl qoymalıydıq orada və düşünürəm ki, çox gözəl alındı və o bizim konserti gəlməmişdən qabaq baş bu prodüserin bizim haqqımızda yazdığı məqalə özü bir daha uğurumuzun böyük bir məsuliyyətini bizə çiyinlərimizə qoydu ki, bu festival çərçivəsində daha ciddi, daha gözəl çıxışlar etməliyik. Hər iki aydan bir inşallah ki, Avropa turu olacaq bizdə. Bu dəfə hansı ölkə olacaq? Bu dəfə inşallah Fransada olacaq. Bundan Fransada olacağımız konsert noyabr ayına qismət olacaq. Amma ondan öncə bizə Amerikaya dəvət ediblər inşallah. Və oktyabr ayına təsadüf edir. Allahın izniylə çalışacaq orada da ən gözəl çıxışlarımızla millətimizi orada sevindirək. İnşallah. Nədənsə son vaxtlar ölkədə sanki görünmürsünüz. Ya televiziyalarda biz sizi görə bilmirik, ya keçirilən tədbirlərdə ki, bilirsiniz, Qarabağda möhtəşəm tədbirlər keçirilir. Bu qədər nailiyyətlər qazanmış bir xanəndəni niyə biz görə bilmirik? Bunun səbəbini özüm də bilmirəm. Bəzən çıxıb müsahibə verəndə də danışığımızı düzgün şəkildə analiz olunmamasına görə çalışıram, sakit durum. Çox təəssüflər ilə demək istəyirəm ki, mən heç neçə illərdir Xarici Bülbül Festivalına qatıla bilmirəm, özüm şuşalıyam. Müraciət etmişsiniz mi, yoxsa dəvət gözləyirsiniz? Yox, müraciət etsəm belə xeyri yoxdur. Mən 2017-ci ildən bu illərə qədər mən Mədəniyyət Nazirində qara siyahıdayım. Heç özüm də bilmirəm hansı səbəbə və hansı əsaslar əsasında düşmüşəm. 2017-ci ildən bugünə qədər? Bugünə qədər, bəli. Yeni nazirimizə işlərində böyük uğurlar arzulayıram. Adil mənim çox gənclərə dəstək olur və düşünürəm ki, inşallah mənim bu çıxışımdan sonra bəlkə
yeni bir yaxşıya doğru işler olar Allah'ın izniyle. Ama çalıştığım kadar ben her zaman Azerbaycan'ı layıkınca ülkelerde temsil edirəm. Hem idmançı kimi, peşekar idmançı kimi. İnşallah ki sentyabr ayında dünya çempionatına hazırlaşıram. Demek ne üzrə? Hansı idmanları üzrə? Hem cüda ile məşğulam. Həm də bodybuilding idmanları ilə məşğulam. Demek ki, məqsədim odur ki, mən kimlərəsə yaxşı görsənmək üçün bununla məşğul deyiləm. Mən hər zaman Azərbaycanı dünyada təmsil etdiyim zaman Azərbaycan mədəniyyətini, Azərbaycanın gücünü, Azərbaycan igid oğlanlarının necə təmsil etmək arzusu eləmişəm, bu yerə əziyyətlə çalışmışam ki, hər zaman, çünki cənab prezidentimiz özü idmana çox böyük diqqəti var. Hər zaman öz 60 illiyində də göstərdi ki, necə turnik etmək olar, formada qalmaq olar. Əlbəttə ki, o cür ölkəni idarə edə bu işlərin arasında idmana da vaxt ayırır və bizlərə də böyük bir məsuliyyət qoyur çiynimizə ki, sizlər də məşğul olmalısınız. Oxuyursunuz, o demək deyil ki, idmana vaxt ayırmaq olmaz. Ona görə hər zaman sağlam yaşamaq lazımdır və hər zaman muğamımızı 2005-ci ildən bura qədər elə bir yeni bir erasını yaşayır. Bunun böyük təşəbbüskarı, hörmətli birinci vitse prezidentimiz Mehriban xanım Əliyevadır. O olmasaydı, muğamımız yüzü aşağı uçuruma gedirdi. Həqiqətən muğam müsabiqələrinin keçirilməsi, yeni gənclərin ortaya çıxması, inkişaf mərhələnin prosesində Azərbaycan musiqisinin, muğamının, tarını UNESCO-da göstərməsi bizim Mehriban xanımımız həqiqətən də bir mənalı olaraq bizim bu böyük bir uğurumuzdur. Doğrudur. Pərəz bəy, bir sual istəyirəm ki, aydınlıq gətirəsiniz. 2017-ci ildən sizcə, sizi qara siyahıya niyə salıblar və bu, araşdırmışsınızmı, bir sorğulamışsınızmı? Mən bir dəfə... Və yaxud da ki, nazirəyə müraciət edib soruşmuşsunuz mu? Bəli, konsertlər proqramı təşkilatçısı ilə əlaqə saxladım ki, mən də iştirak etmək istəyirəm konsertlərdə, tədbirlərdə, hansı səbəbə görə biz sizə heç bir cavab verə bilmərik. Sözlər bu olub. Mən də düşünmüşəm ki, məsləhət belədir. Hər şeyi zamanın ötəsinə buraxmışam. Düşünürəm ki, zaman öz həll yolunu tapacaq. Pərviz bəy, əslində biz tez-tez bu cür olayların şahidi oluruq ki, çox dəyərli, istedadlı, musiqiçi və digər mədəniyyət və incəsənə sahəsində çalışan hansısa gənc, istedadlı şəxs yalnız dünya ölkələrində parlayandan sonra biz onun dəyərini bilirik ki, niyə öz ölkəmizdə biz onun dəyərini, qədrini bilməmişik? İnşallah inanıram ki, tezliklə öz dəyərinizi alacaqsınız. İnşallah. Mən düşünürəm ki, bizim bu video müsahibəmiz bəlkə də mənim işlərimə çox böyük bir fayda olacaq. Və cənab nazir də baxacaq buna, məncə bununla bağlı araşdırma gedəcək. Çünki hər zaman mən buradan da vurgulamaq istəyirəm ki, Ulu Öndərimiz Heydər Əliyevin 100 ili ilə bağlı aprel ayın 18-də Ankara'da, Türkiyənin Ankara şəhərində Heydər Əliyev Parkının adını daşıyan Ulu Öndərimizin parkda 5000 tamaşası qarşısında Ulu Öndərimiz üçün 100 illiyinə bağlı konsert vermişim. Və Azərbaycandan böyük incəsənət xadimləri, diaspora və dövlət məmurlar iştirak edirdi o konsertdə və yüksək səviyyədə də qarşılanma oldu. Buna görə mən dəyərli professorumuz, Türkiyədə yaşayan Agün xanım Atlara təşəkkürümü bildirirəm. Onun dəvəti ilə oldu. Düşünürəm ki, düzgün şəkildə bizim xəbərimiz yuxarıya çatdırılsa, məncə bununla bağlı düzgün şəkildə məsələyə baxılacaq. Dersiyən kimlərsə kəsir o yol. 100%. O yolu kəsənlərdə aşağıda əyləşən adamlardır. Çünki biz Azərbaycanın uğuru üçün edirik bu hər şeyi. Nə ediriksə Azərbaycan bayrağı üçün edirik, nə ediriksə Azərbaycan idmanı üçün edirik. Azərbaycan idmanı, Azərbaycan musiqisi, Azərbaycan muğanın inkişafını yalnız bizim çox hörmətli prezidentimiz, birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva əlindən gəldiyi qədər dəstək verir və istəyir ki, hər zaman Avropada, dünyada Azərbaycan musiqisi səslənsin. Dünyada bilirsiniz ki, Azərbaycan, bütün ölkələr bir mədəniyyəti ilə tanınır, bir də idmanı ilə, bir də siyasəti ilə. Doğrudur. Pərviz bəy, mən xatırlayıram ki, sizinlə sonuncu dəfə müsahibə edin. Bəli, bəli. Deyəsən, onda hüquq fakültəsində tələbə idiniz. Artıq bitirmişsiniz, hüquq fakültəsini bitirmişsiniz. Bu sahədə çalışdınız mı? Və niyə düşündünüz ki, məhz həm də hüquqşünas olmalısınız? Yəni, sizə bir köməkli yolda mı? Hal-hazırda yox. Amma çox istərdim ki, dövlət orqanlarında hərbi solist kimi çalışım.
zabit kimi çalışım. Düşünürəm ki, boyumun ölçüsü, ağlım, intellektim, savadım buna imkan verir. Hansı məqamlarda kömək olur mu bu hüquq təhsiliniz? Hal-hazırda yox. Özüm üçün bəli. Öz təhsilim, öz biliyim, öz intellektimin artımında böyük bir faydaları var çox hər yerdə. İnsanlarla diyalogda olduğum zaman ən azından qanunu, konstitusiyanı, hər şeyi yerli bilməyim mənə çox böyük faydaları var. Biraz öncə dəyərdən danışdıq. Biz həm də bunun şahidi oluruq ki, bəzən əcnəbi müğənnilərə daha çox dəyər veririk. Yəni, hansı da təşkilatçılar, şəxslər görür ki, hansı bir əcnəbi müğənnini dəvət edəndə çox dəfələrlə böyük qanarar. Təklif edirlər, təqdim edirlər. Məsəl üçün, bugünlərdə hadisə gəlmiş 328 min manat qanarar alıb. Ondan əvvəl Ebru Gündür sünnət oyunu 250 min manat qanarar alır. Amma Azərbaycanın, bilirsiniz, çox möhtəşəm sənətkarları var. O qanarın yarısı qədər ala bilmirlər və vergi xidməti də deyəsən heç onlar vergi də ödəmirlər. Çünki bu iki olayla bağlı iş vergilər xidmətindən bir dəqiq bir konkret cavab da verilmədi ki, onlar ödəyirlər yoxsa ödəmirlər. Böyük komanda olmalıdır müğənninin yanında. Promotion. Bu konsertlərin təşkilatçılığı, qiymətin artımı və brend etmək üçün sənin idman müəllimin ayrı olmalıdır, qiyim işləri üzrə ayrı olmalıdır, hər şey diyetoloqun ayrı olmalıdır. Biz də burada hər şey özümüz edirik. Çünki biz, bəlkə də biz o səviyyə gəlib çıxa bilərik. Yalnız Avropada əziyyət çəkmək lazımdır, işləmək lazımdır. Birinci konsertimdir, mənə 10 min euro verirlər. O boyda yol dəymir gelib gəlməyimə, yol xərcləri yox. İnsan gərək ilk başlanğıcda hadisə 10 min euro ilə başlamayıb ki. O da kiçik bir qanarlarla meyhanələrdə, restoranlarda bir saatli çıxışlarla kimlərsə görür, prodüserlər görür, bəyənir. İmicini dəyişirlər, biraz danışıq tərzini nitq mədəniyyəti öyrədirlər ona insanlarla rəftarda olmağı və yavaş-yavaş yeni hitlərlə gətirib onu çıxardırlar yüksək səviyyə. Bu festivalda siz hansı mahnıları, əsərləri ifa etdiniz və daha çox hansı mahnı bəyənildi? Bu festivalda ən çox bəyənildi Kör Ərəbi mahnısı. Çox yüksək səviyyədə bəyənildi, sonra Xumar oldum mahnısı, xalq mahnısı bəyənildi. Bu festivalda bəyənildi, Sarı Gəlin çox gözəl bəyənildi. Bu festivalda bizim Qalsana Qurban mahnısı bəyənildi. Deyərdim ki, hər şey bəyənildi. Çünki Azərbaycan musiqisi o qədər zəngindir ki, Azərbaycan musiqisində bir tərbiyə var, bir əxlaq var ifada. Və qeymimiz, milli qeymimiz, atropet qeymimiz, tarımız, kemançamız, nağaramız, qavalımız bu Azərbaycanın tərbiyəsini, əxlaqını, mədəniyyətini bir daha Avropada göstərir ki, bizim ifamız, oturuşumuz, duruşumuz, ifa, hər bir şeyə diqqət edilir. Bunun üçün də çox şükür edirəm ki, mən azərbaycanlıyam. Əslində, suallarından biri bu idi ki, bu qədər fəaliyyət göstərmişsiniz, amma hələ ki, fəxri ad yoxdur. Çox təəssüf. Yəni, onun çox zamanı yetişməyib mi fəxri adın? Bu sənətdə belə bir şey var ki, mən deyim sizə, naxış. Və bu sənətdə arxan olmalıdır. Bizdə loru dildə desəm, onlarda icazə verirsiniz. Daydayın olmalıdır. Şükür Allaha, bizim daydayımız yoxdur. Biz yalnız Allaha təvəkkül edirik. Hər zaman Allahdan istəyir. Bu sənətində də bu keçir. Hər yerdə, hər bir sahədə. Bir yerə qədər özün gəlirsən, bir yerdən sonra bəli, dəstək var. Bəs daha nə lazımdır bu fəxrad almaq üçün? Dayday. Mənim şükür Allah hər kəs tanıyır. Amma heç kəsdən mən bugünə qədər nəsə xahiş edib özüm üçün etməmişim. Çünki sənətə olan ehtiyac yoxdur ki, nəsə nəsə xahiş edəsin. Sənətini qısıtlı olanlar adamlar dəstək axtarır ki, bir yerə özünü çıxardın. Hər zaman mən birbaşa deyirəm, bu meydan, bu şeytan, kimsə oxumaq istəyirsə, gəlsin mikrofonu götürsün, çıxsın mənlə canlı oxuyaq. İstənilən dəstgahı, istənilən muğamı, istənilən bəstəkar mahnısını, klassik mahnılarımızı. Mən oxumaqdan heç vaxt qaçmıram, canlı ifalardan.
Fəxri adının təsəvvür üçün nə deməkdir? Böyük bir istim oldu. Böyük bir həvəsdir. Böyük bir işlərinə daha da məsuliyyət artıran bir şeydir. Əslində, mən 2019-cu ildə almalıydım Fəxri adı məktər artisti. Çox təəssüflər olsun ki, kimlərsə mənim yolumu kəsir, kimlərsə görməməzlikdən gəlir. Və inşallah düşünürəm ki, cənab prezident Mehriban xanım bu xəbər bir gün onlara çatacaq. Və çatacaq və görəcəklər ki, Azərbaycan uğuru üçün mən buradan birbaşa demək istəyirəm ki, fəxrlə demək istəyirəm. Mən Pərviz Qasımov 2018-ci ildə bu kadrlar məndə yerləşir, durur. Verə də bilərəm sizə, yayımlaya da bilərsiniz. 2018-ci ildə mən Dövlət Televiziya kanalı solistiyim, ASTV-nin. ASTV ilə birlikdə Yeni Azərbaycan Partiyası ilə cənab prezidentimiz üçün seçki kampaniyasında Azərbaycanın xəritəsi hər bir rayonlarında oldum və təbliğat kampaniyasında yüksək səviyyədə iştirak elədim. Öz ifalarımla, canlı ifalarımla, gözəl mahnılarımla cənab prezidentə öz dəstəyimi bildirdim. Gül Bir zamanlar biz sizi Təyyar Bayramovun tələbəsi kimi tanıyırdıq, amma siz özünüz Milli Konservatoriyada müəllim kimi çalışırsınız. 2019-cu ildən çalışırdım, sonra bir ara fasilə verdim. Ağır avtoqəza keçirdim mən Rusiya ölkəsində, Sankt-Peterburq şəhərində toy məclisinə getdiyim zaman ağır qəzaya düşdüm. Bir il yarım böyük müalicələr aldım. Hədsiz dərəcədə travmalar almışdım avariyadan və yenidən bu ildən konservatoriyaya yenə işə qayıtdım. Yeni gələn gənc nəslin muğam sənətinə marağı necədir? Siqanidirmi bu maraq? Çox. Mən dərin təşəkkürümü bildirirəm Respublikamızın əməkdar artisti Təyyar müəllimə. Yeni-yeni gənc tələbələr yetişdirir. Tələbələri son axırıncı müsabiqələrin qalibidir. Muğam müsabiqəsinin dayanmadan çalışır, gözəl ifaçılar yetişdirir. Və müsabiqələrdən birində qalibi mənəm 2017-ci ildə. Və muğamımız çox inkişaf edir. Yaxşıya doğru gedir. Uğurlar ki, qazanırıq. Bu bizi sevindirir, həqiqətən də. Fəriz bəy, artıq 3 ilə yaxındır ki, Qarabağımız azad olub. Bəli, insanlarımız artıq gedirlər, o torpaqları görürlər. Siz özünüz oldunuz mu Qarabağda? Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə uzun ömür, can sağlıq arzulayıram, analarımızın qarşısına baş əyirəm. Mən özüm də bu müharibədə çox hiss elədim, iştirak edeyim. Həqiqətən də bu yaşadığım avtoqəzadan sonra mən 1-6 ay pastel rejimində olduğuma görə, bəli, böyük ağır travmalar keçirmişdim. Diz qapağım qopmuşdu, beynim dağılmışdı. Mənim öz atam 1-ci Qarabağ müharibəsinin qəhrəmanlarından biridir, keçmiş polis rəisidir. Böyük bir sücayətlər göstərib Qarabağda və istəyirdim ki, mən də o müharibədə iştirak edeyim. Çox təəssüf. Amma hər zaman yenə hazıram. Ali Başkomandanımızın istənilən vaxtı əmrinə hazıram. Biz onun əskərləriyik və fəxr edirəm ki, Azərbaycan bayrağı altında çıxış edirəm hər yerdə. İşğaldan azad olunduqdan sonra Qarabağda xanəndə kimi olmuşsunuz mu? Şuşada olmuşam bir dəfə Muğam televiziya müsabiqəsinin qaliblərinin qala konsertində. Amma rəsmi tədbirlərin heç birinə dəvət almamışam. Alada bilmirəm, hər yerə xahiş edirəm, müraciətlər edirəm. Çox təəssüf ki, cavabsızdır. Biz sizə uğurlar diləyirik. Bu, qeyd etdiniz ki, birazdan Avropa turuna çıxacaqsınız bu turlarda. Sizə uğurlar arzulayırıq. Bəs özünüzə arzunuz nədir? Özümə arzum layiq olduğum yerdə özümü görmək istəyirəm. Sadəcə, çəkdiyim əziyyətlər, böyük keçdiyim yollar, o yolların sadəcə olaraq diqqətini görmək istəyirəm. Məktəb artisti almaq istəyirəm, ala bilmirəm. Getdikcə uzanır məsələlər. Məsələlər inşallah tez bir zamanda aradan qaldırırlar.
İnşallah. Pəriz bəy, biz də sizə layiqli dəyərinizi, zamanında layiqli dəyərinizi almağınızı arzuluyuruq. Çox sağ olun. İşimizə gəldiyiniz üçün sizə çox təşəkkür edirəm. Çox sağ olun. Əziz izləyicilərimiz, xatırladım ki, bugünkü verilişimizin qonağı çox tanınmış xanəndə, televiziya muğam müsabiqəsinin, həmçinin beynəlxalq muğam müsabiqəsinin və Özbəkistanda keçirilən Şərq Təranələri Festivalının qalibi, laureatı, prezident təqaüdçüsü, Hazırda Milli Konservatoriyanın müəllimi Pərviz Qasımov idi. Qeyd edim ki, izləyicilərimiz bu verilişimizi YouTube və Facebook üzərindən izləyib paylaşa bilərlər ki, daha çox izləyici bu verilişimizdən xəbərdar ola bilər. Bugünkü verilişimiz isə başa çatdı. Görüşənə dək, hələlik.